Kalbim olsa çoğuna nazil olup durgulu an, onu gördükçe diyerdi sana canım kurban. An Hüseyin'in canına kimdeye kubra kapısın, olsa ihlası eder lütfü keramet zehra. İnşallah ki herkes ki ihlasla gelip bu kapıya, buradan namid el boş kayıtmaz. Bəli, dediğimiz kimi evvelde Kur'an-ı Kerim'e söz verdik ve haşim budur ki Kur'an okunarken hamımız dinleyek el-kelamu ma'afedel mustamiyyə təmmədəlgəsi bu sukuta. Peygamber əmridir ki, itaat eləyə bu əmrə. Kur'an-ı Kerim kəlmələrinin ən üstünüdür. Okunarken sukut yaratmalıdır ki, ta qəlblərimiz şəfa tapsın inşallah və marifli olsun. Kur'an-ı Kerim okumaq için hazırlanıb ki, dəvət edirik inşallah güzel səsindən istifadə edək. Hamı Fatıma-i Zəhranın pakı mütəhər ruhuna salav olsun. Allahümme selam. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم لا أقسم بيوم القيامة كَدَّ لَا وَزَرَ إِلَى رَبِّكَ يَوْمَئِذٍ
إلى ربك يا
يكن طفة من بني يمنى ثم كان علقة فخلق فسوى فجعل منه الزوجين الذكر والأنثى. فجعل منه الزوجين.